Benim ismim İbrahim Ebrar. 2020 yıldan beri UX UI sahasında iş alıp varamam. Asasan oxutamam. UX UI, frontend. UX UI nəmə? UX UI bunların tərcüməsi ingilis dilində alıb gəlinən user faydalanıcı experience, faydalanıcı təcrübəsi, user interface, faydalanıcı interfeysi. Bu sahanın əsasi məqsədi bu. Qaçandan beri rivajlanıb gəlir, ya qaçan payda oldu bu saha. Bu saha kompüter payda olgandan beri, məsəl üçün birinci kompüter Apple kompüteri olgan, bu payda olgandan beri bu saha var, mövcud, rivajlanıb gəlir gündən günə. Məsələn, həyatımızda bizə qanadır mexanizmi təsir göstərəmiz. Knopkanı basaraq hələ ya bolsa smartfonumuzda ekranı sürüşaraq hələ blokunu açamız. Bunlar hamısı interface. İndi bunların görünüşünə əsasən UI dizaynerlər cavab verər. Onların şəkli, rəngi, qanday bolışı, qayırda cavalaşışına user experience, UX dizaynerlər cavab verər. Telefonunuzda knopkaların, məsələn, 3 knopka boladı, 2 knopka boluşu mümkün, avaz pəsətiriş üçün, blok üçün. Bunların cavalaşışı, bunlara user experience-lər cavab verər. Qayırdırılaşı, insanga qanda onaylı, qaysı barmaqqa, qaysı doğru gelədi, həməsi gəl. İndi bulan şəklinə, kətdə-kiçikliyinə user interface dizaynerlər cavab verər. Misal üçün, liboy bir dəsturda UX UI dizaynerləri hər qanda işləb çıxılan dəsturga aralaşar. Misal üçün, bu dəsturunu qarağanımızda bizə gə front-end qısım görünədi. Front-end dəsturçilərə gə şu dizaynını kim təqdim etədi? User interface dizaynerlər təqdim etədi. Biz qarağanımızda, dəsturga qarağanımızda əsasən nümələrini məlumat alalım, qanday məlumat alalımız. Misal üçün, adlı Google-dan, Gmail-dan akkaunt açmaq istəyiriz. Qanday buladı bu? Boş placeholder-dan toluq çıxışımız gərək. Ənə şu dizaynına user interface, user experience dizaynerləri bəcərib verər. Qayırda cələşçi, qanday məlumat verişi. Bir qarağanda adam düşünədi. Birinci nəbətdə mücaz tələbə qarab maket üzüb çıxıladı. Birinci, wireframe təyibladı. Maket üzüb çıxıladı. Adlı qağaz qalamına onu tüzüb cələşçi, ketməkirliyi tüzüb çıxıladı, strukturası. İkincəlik, qanadır bu proqramalar, UX, UI dizaynerlərin proqramaları Figma, Adobe XD, Adobe Illustrator, yəni Sketch. İndi bu interfeysə qarab bəcərlədi. Misal üçün, dəstur tüzülsə, əsasən Figma, Adobe XD, Adobe Illustratorlara qarab tüzülədi. Ya bir qanday bir texnik qısım tüzməkçi olsanız, indi sizə 3D model, 3D modeldə işləb bilədən proqramma gərək olar. Bunlar Sketch, bunlar yardan verədi. Kiyin, wireframe-ni tüzüb olganımızdan kiyin, məsələn, adlı qağaz qalamda bizə ideyanı maslaşdırıb olganımızdan kiyin, bunu indi faydalanıcı mücazıqa anıq görünüşdə Figma-da tüzsək olar, misal üçün. Figma-da şəkillərini, rənglərini, cələşullarını, ikonqələri, həmə plugin-lər mövcud Figma-da. Front-end təsirçilərə asan olacaq. Biz tüzgən dizayn front-end təsirçilərə asan. Məqəd ki, bunlar dizaynını kodqa Konnektasiya qaladı, öqürcədi. Konnektasiya qaladı. Konnektasiya qılganında onlar qiyin almasın. Qiyin animasiyalar, qiyin elementlər bəcərilməsiliqini nəbətqə alınadı qövüncə. Qızıq iş gərək, qiyin qızıqqandan qiyin küzətücəllik. Məsəl üçün, başqa proyektlərə bas. Bizərdən əldənəm UX dizaynerlər boğan, qiyinən boğan. Qızıq işi, qiyin analiz qılışı gərək. Analiz qılışı. Məsəl üçün, faydalanıcıya faydalanıcı qanday məqsəddə kirib atır sizin saytınız bolsun mümkün, ya bir proqramınız bolsun mümkün, ya bir qanday qurulmanız var, faydalanıcını işlətcək. Onun məqsədi, faydalanıcının məqsədi mütləq olur. Şöyrəgə kirib özünün ixtiyacını qanırıb geçir. İndi şu faydalanıcının psixologiyasına qarab, əsasən dizaynlar çizilər. Faydalanıcının psixologiyası qanday bolsun mümkün, qanday proyekt, kimlər işlətədi onu əsasən, yaş ballarmı, kətli yaşdəqilərmi, ya obşinmi? Şuna qarab, oylab çıxıladı əməz. Məsələn, dəstur işləgənimizdə front-end qısmı, back-end qısmı oladı. Front-end qısmı bizə görünədi, back-end qısmı işlərini alıb barladı, özgərdə işləkirdədi başqa. UX UI dizaynerlər ideyanı verişədi, proqramistlər onu cələşdirədi şuna qarab. Şunun yıllık daraməti ortaça 90 min dolar. Rojlanqa məmləkətlərdə, məsələn, 30 min dolardan 90 min dolar ortaça maaş. Normalli proyekt olsa, ondayız. Cidə kətdə olmağın, kiçik olmağın proyektlərdə dizayn tüzüb görsəniz 500 dolar, 300 dolar, kəmdə 300 dolar alışınız mümkün. Texnik skizadə nə oladı? Texnik skizadə nə anıq həməz görsətilgən olsa, o, kub vaxt amidir.
hammasi ko'rsatilgan bo'lsa, dizaynerlar uni yaradori joylashtirib tashlaydi. Proyektning hajmi qanday edi? Masalan, uchun oddiy restoran uchun menyu hafta yoki 3 kun vaqt olishi mumkin. Biroqlar bo'ladi. Qilgan ishingiz o'zingizga yaqin. Mumkin boshidan boshlaysiz. Mijozim talabi bo'ladi. Ko'p vaqt qo'yadi, bir hafta deydi yoki bir oy deydi. Ana shunga qarab harakat qilasiz. UX/UI uchun kerakli programmalar. Ishlashda kerakli programmalar. Figma, Adobe XD dedi. Qachon qaysisi kerak? Misol uchun guruh bo'lib ishlaganimizda Figma yaxshi. 3D obyektlar bilan ishlaganimizda bo'lsa Sketch. Ana shu programmalarda ishlash turganlar. UX/UI dizaynerlar qanday muammolarni hal etadi? Ana shular o'rgatiladi. Oddiy misol uchun proyektlarni ishlashda o'rgatamiz, asta-sekinlik bilan. Keyin suhbatga tayyorlayman. Misol uchun qanday suhbat bo'ladi? Nular so'raladi sendan. Ana shunday narsalarga tayyorlayman. Junior dizayner bo'lib ishlab ketish esa bo'ladi. Baribir u professional ishlash uchun ancha vaqt kerak. O'zini ustida ishlash kerak, kuzatuvchanlik, analiz qilish kerak. O tarmoqlarining tushunchalari ko'p, terminlari ham ko'p.